qarşıdan yay ayları gəlir və ən çox yəqin sizə bu barədə sual verirlər ki, bəs Qubada olan, ya daha doğrusu Quba-Bakı istiqamətində olan yolda nə vaxt təmir düzəliş işləri başlayacaq? Gedəndə yaxşıdır, gələndə çox əziyyət çəkir. Problemdir. Təəssüflər olsun ki, bu yəni həqiqətdir. Qaydan istiqamətdə ümumiyyətlə ən çox sağ hərəkət zolaqlarında sıradan çıxma, dağılmalar, çatlar əmələ gəlib ki, biz düzdür. Yəni mütəmadi olaraq yolda müəyyən təmir işləri həyata keçirərək o intensivliyi qorumağa çalışırıq, amma bu təbii ki yetmir və buna görə də biz hissə o yolun bərpasını aparırıq. Bir müddət bundan öncə deməli dedim ki, o yolun Şabrandan başlayaraq orada zarat postu deyilən əraziyə qədər müəyyən hissəsi təmir olundu. Hal-hazırda o yolun Sumqayıt deməli Vaz dairəsindən Sumqayıt və əksinə 14 kilometrlik hissədir hər bir istiqamət üzrə. 28 kilometr ümumilikdə o yolun yəni bərpası aparılır, artıq bir hissəsi yekunlaşıb, digər hissədə aparılır. O yekunlaşandan sonra planda var, bilirsiniz, Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən keçən hissəsi var ki, orada da yəni 2-3 hərəkət zolaqlıdır, o yolun 4 hərəkət zolağının elində yenidən qurulması, yenidən bərpası nəzərdə tutulur. Yəni hissə isə bu işlər aparılacaq, amma buna da təbii ki, zaman lazımdır, çünki orada bilirsiniz, beton örtüklü yoldu. O tam olaraq da yenidən qurulma zamanı asfalt beton örtüyə biz çeviririk və üstə gəldi orada yol ayrıcında olan dəmir tirlər var ki, onlar da beton ara kəsmələrlə əvəz olunur. Buna paralel olaraq da bizim o yeni Quba, Rusiya sərhədinə qədər olan avtomobil yolunun inşası aparılır. Həmin yolun da gələn il ərzində yekunlaşdırılması planlaşdırılır. Yəni bu müddət ərzində biz müvəqqəti olaraq da işlər həyata keçirərək təmir işləri orada intensivliyi qorumağa çalışacaq, amma yəni bu biri yolun, yəni ödənişli olması nəzərdə tutulan yolun istifadəyə verilməsi ilə digər yolun da paralel olaraq yenidən bərpasının aparılmasının da yekunlaşdırılması tərəfimizdən nəzərdə tutulur.